Hamınızı salamlayıram, əziz xanımlarımız. Bugün çox gözəl xəbərim var sizə. Baxın, beləsinə kruşeva almışdım mağazindən və hamınız soruşmuşdunuz ki, onu necə, hardan alırsınız. Bugün sizə sınaq videosu göstərəcəm və tamamən 3 ərzaqdan evdə hazırlamaq olar. Demək, bizə lazımdır 30 qram qarğıdalı kraxmalı. Burada mən qaşıqla göstərirəm ki, biləsiniz nə qədər eləyir. Deməli, 30 qram qarğıdalı kraxmalı belədir, hardasa bir dolu xörək qaşığı və 50 qram şəkər, bu da elədir, hardasa 2 dolu xörək qaşığı. Bir stəkan su və burada mütləq ağ rəng kraska lazımdır, çünki bilirsiniz, kraxmal bişərkən şəffaf rəng alır. Sadəcə 3 ərzağı qazanda qarışdırırıq. Kraxmalı biraz suda açmaq lazımdır, çünki kraxmal topucuqlar əmələ gətirə bilər. Suda açırıq və şəkər də tökürük və qoyuruq qazın üstündə bişməyə. Hardasa 2-3 dəqiqəyə hazır olur. Çox asan reseptdir. Bir dənə də resept var, orada kakao işlənilir. Onu da bu yaxınlarda çəkib sizə göstərəcəm. Baxın, qazın üzərinə qoydum, bişən zaman rəngini dəyişir, şəffaf kimi olur. İndi sizə göstərəcəm qatlığını, biləsiniz, görəsiniz. Baxın, artıq rəngini dəyişdi və qatılaşdı. Demək ki, artıq hazırdır. Bu zaman ocaqdan götürürük və ağ kraskamızı tökürük. Çünki ağ kraska tökməsəniz, başqa rəng tökseniz, o zaman rəng qəşək alınmayacaq. Rəngimiz gözəl alınsın deyən mütləq ağ kraska vurmaq lazımdır. Baxın, mən ağ rəngə boyadım və qaşığın arxa tərəfi ilə kovrikən bütün deşiklərini yedizdirirəm, yəni doldururam bütün deşikləri. Onu da deyim ki, qazanda olan kraxmal bərkiyir biraz. O zaman sadəcə qazın üstünə qoyub təzdən isitməklə yumşalda bilərsiniz. Və şpatelin yardımı ilə bütün artıqları götürürəm. Yenə də el etmək lazımdır ki, boşluq qalmasın, bütün deşiklər bu kraxmalla dolsun. İndi sizə rəhləməni göstərmək istəyirəm ki, rəhlərkən necə gözəl rəng alınır, yəni rəhləmək olar. Bu arada onu da deyim ki, mən ağ rəngdə küpürü hazırladıqdan sonra qazandakı kraxmal həqiqətən də bərkidi və mən onu təzdən qazın üstündə biraz isitdim, həmən ki, bu hala saldım. Baxın, isitdim, indi əlimin altında sarı rəng var idi deyən sarı rəngə boyuyuram, çox asanlıqla boyanır, gördüyünüz kimi çox gözəl rəng alındı, yəni bu da ağ rəngin əsasındadır, ağ rəng olmasaydı beləncə gözəl rəng alınmazdı. Eynən bu qayda ilə iki yerdə qalan küpürləri də hazırlayıram. Demək, xanımlar, mən bu küpürü düzəltdim və qoydum kuxnada şkafın üstünə ki, əl dəyməyən bir yerdə qalsın, qurusun. Hardasa 3 saat, 3 saat yarımdan sonra qurudu. Demək, indi sizə göstərəcəm onu da, necə alındı. Yəni, sınaq videosu olmağına baxmayaraq, birinci səfərdə hazırlayıram. Çox bəyəndim, çünki çox az ərzaq işlənilir və əldə edilən ərzaqlardır. Yəni, elə bahalı şeylər yoxdur burada. Çox ucuz, demək olar ki, çox ucuz küpürlər əldə etdik. Amma mən bunu mağazindən skitka ilə, yəni, endirimlə almışdım. Baxın, artıq 3 saat yarım keçdi və quruyan birinci ağ quruyubdur. Quruyanı küpürü çox asanlıqla çıxartmaq olar. Hansı ki, yaş kimidir, orası biraz çətin çıxır. Özünüz də görürsünüz ki, montaj yoxdur, heç nə yoxdur. Çox asanlıqla çıxır və gördüyünüz kimi əlimizdə əzə də bilərik. Yəni ki, forması adi parça kimidir, yəni. Bu resepti mən sınadım. Dediyim kimi, ikinci bir resept də var. Orada kakao işlənilir. Onu da bu yaxınlarda sınayaram. Bu resepti mən sınadım. Çox da bəyəndim. Paketin içində qoyacam və soyuducuda hələ saxlayacam. Bunlar qurumayıb deyən çıxartmıram. Resepti məsləhət görürəm. Bişirə bilərsiniz, hazırlaya bilərsiniz. Çox gözəldir. Buyurun, sizlər də hazırlayın. Bizimlə qalın. Hələlik.